Yaşıl Teatr Bakı Konsert Kompleksində Heydər Əliyev Fondunun təşkilatçılığı ilə dünya şöhrətli opera və estrada müğənnisi, bəstəkar, sesleri və Azərbaycan xalq artisti Müslüm Maqamayevin 80 illik yubileyinə həsr olunan xatirə gecəsi keçirilib. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva tədbirdə iştirak ediblər. Xatirə gecəsində Ulu Öndər Heydər Əliyevin Müslüm Maqamayev haqqındakı fikirlərini əks etdirən fraqmentlər nümayiş olunub. Sonra Müslüm Maqamayevin Odlar Yurdu Azərbaycan mahnısı səsləndirilib. Daha sonra dünyanın müxtəlif ölkələrindən məşhur sənətkarların çıxışları olub. Müslüm Maqamayevin repertuarından əsərlər səsləndirilib. Konsertdən sonra Prezident İlham Əliyev, birinci xanım Mehriban Əliyeva və unudulmaz sənətkarın ömürgün yoldaşı, sesəri xalq artisti, məşhur opera müğənnisi Tamara Sinyavskaya səhnəyə gələrək ifaçılarla görüşüblər.